Bakı şəhəri Nəsimi rayonu 3-cü Alatava küçəsində yerləşən evdə yanğın baş verib. Ərazi FHE-nin dövlət yanğından mühafizə və xüsusi riskli xilas etmə xidmətinin qüvvələri cəlb olunub. Yanğının mürəkkəbliyinə, o cümlədən ərazidə bitişik evlərin yerləşməsi səbəbindən yayılma riskinin yüksək olmasına baxmayaraq hadisəyə operativ reaksiya və yanğın söndürənlərin peşəkarlığı sayəsində yanğın genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Yanğın nəticəsində ümumsayısı 800 kvadrat metr olan 2 mərtəbəli evin birinci mərtəbəsi 50 kvadrat metr, ikinci mərtəbəsi isə 100 kvadrat metr sahədə yanıb. Evin böyük bir hissəsi, belə bitişik evlər alovdan mühafizə olunub. Hadisə nəticəsində bir nəfər vətəndaş xəsarət alıb. Yanğın baş verməsi haqqında 23-34 dəqiqədə məlumat daxil olmuşdur. Dərhal yanğın yerinə yanından mühafizə bölmələri cəlb olunmuş. Yanğının mürəkkəbliyi nəzərə alınaraq, bir-birinə bitişik evlər olduğu üçün mürəkkəbliyi nəzərə alınaraq əlavə qüvvələr də cəlb olunmuşdur. Təxminən yarım saat ərzində yanğın söndürülmüşdür.